Məhərrəmlik yaxınlaşır sözlərini indidən eşidən həqiqi müsəlman qardaş bu vilayətdən baş alıb qaçmağa hər bir şeydən əfsəl hesab edir. Demək ki, bu nə ibadətdir və nə də təziyədir. Bu bir biabırçılıqdır, bircə iftizahdır. Çünki küçələri bambalı kimi atılıb düşə-düşə dolanmaq, öz əli ilə öz başını, gözünü qana boyamaq, nəinki avamlıq Vəhşilik bəlkə də dəlililikdən də dəlilikdir.